Salam, hər vaxtınız xeyir olsun xanımlar və cənablar, dəyərli günov stavi izləyiciləri, paylaşımımızı izləyənləri. Bu günə olan əsas və maraqlı məlumatları diqqətinizə çatdıracağıq. Odur ki, ekranlarınıza yaxın əyləşin. Belə ki, ötən gecə İsrail, Livan və Suriya sərhəddində yerləşən, Hilal Əhmar adı altında fəaliyyət göstərən Sepah və Khameneinin yarı hərbi qüvvələrinin qərargahını bombalayaraq tamamilə məhv edib. Çöl xəstəxanası adı ilə maskalanmış bu qərargahın bombalanmasından sonra tamamilə külə döndüyü bildirilir. İran xarici işlər nazirliyinin sözçüsü İsmail Bağayi isə bu hadisəyə son dərəcə laqeyd yanaşaraq, sanki dünyanın başqa bir yerində baş vermiş kimi, sadəcə olaraq şifahi qınamaqla fəayətlanıb. Yekunda isə bu hücum möhtəşəm Vəliyev Fəqihin indiyə qədər yerinə yetirilməmiş intiqamlarının siyahısına daha bir çözülməmiş məsələ əlavə etmiş oldu. Görünür, İran rejimi sürətlə gedən internetdən də yavaş olan intiqamlarını uzaq gələcəkdə həll etməyə çalışacaq. Müzik Görünür ki, Səudiyyə Ərəbistanı özünə məxsus diplomatik üsullarla yenilik qataraq İran İslam Respublikasının bayrağını nümayiş etdirməmək qərarına gəlib. Ola bilsin ki, düşündülər ki, bu bayraq indiki şəraitdə bir ölkəni təmsil etməkdən daha çox bir utanç simvoluna çevrilib. Ona görə də onu göstərməmək həm toplantının abu-havasını pozmaq, həm də diplomatik ədəb çərçivəsinə daha uyğun olar. Axı kim istəyər ki, məclis bir anda qəhqəhəsədaları ilə dolsun. Siyasi təhlilçilər bu vəziyyəti İranın kiçildirməsi kimi qiymətləndirirlər. Lakin bizə elə gəlir ki, bu mövzunu bir az daha yumşaq qəbul etmək lazımdır. Ən sonda bu gün İran elə bir duruma gəlib ki, artıq onu alçaltmaq üçün bayrağı göstərməyə ehtiyac belə yoxdur. Səudiyyə Ərəbistanı bəlkə də hörmətin ən incə formasını təqdim edərək İranlı dostlarının onsuz da çətin olan vəziyyətini daha dağırlaşdırmamğa çalışıb. Bəlkə də İranın bayrağı texniki problemləri aradan qaldırılsın deyə bir müddətlik İnternet sürətini artırmaq üçün Ya da kim bilir, bayraq filter qırıcı ilə məşğuldur və ya İranın heç vaxt yetişə bilməyəcəyi yüksək sürətli internet arxasında qaçır. İran xalqlarının ağır iqtisadi vəziyyətə salan və ölkədəki böhranların əsas səbəbkarı olan Sepah utanmazcasına yenidən öz şirkin üzünü göstərir. İranın sərvətlərini xariciyədəki terrorçu qruplara daşıyan Sepah bu dəfə yardım toplamaq adı altında İran xalqlarından Livandakı terrorçular üçün pul yığmağa çalışır. Xalqların onsuz da çətin iqtisadi vəziyyətdə olduğu bir vaxtda Sepahın belə bir addım atması onların xalqlara qarşı laqeydliyini və tam mənada nə qədər vicdansız olduqlarını göstərir. Cənubi Azərbaycan da və İranın digər bölgələrində milyonlarla insan aclıq həddində yaşadığı halda, sefah və rejim başçıları xalqların çörəyini əlindən alıb bu pulları Livandakı terror qruplarına göndərməklə məşğuldur. İran rejiminin ölkə daxilindəki problemləri həll etmək yerinə xarici terror qruplarına yardım etməsi təkçi iqtisadi deyil, həm də siyasi mənada bir xəyanətdir. Öz xalqlarını yoxsulluğa sürükləyən, mənbələri terrorçulara ötürən sefah Xalqların inamını qırmaqla yanaşı, ölkədəki sosial və iqtisadi fəlakəti də dərinləşdirir. Bu addım günəy Azərbaycan türklərinin və İranın digər bölgələrindəki xalqların hüquqlarını açıq şəkildə pozmaqdır. İran xalqlarının haqqını terrorçulara verən Sepahın bu davranışı onların nə qədər zalım və mənəviyatsız olduğunu bir daha sübut edir. Xalqlar öz vəsaitlərinin terrora xərijlənməsini deyil, iqtisadi vəziyyətin düzəlməsini gözləyir. Amma görünən odur ki, Sepah və İran rejimi üçün xalqların problemləri deyil, terrora dəstək vermək daha vacibdir. Nikihayli Abuşun və BMT-dəki keçmiş nümayəndəsi və Abuşun Respublikaçılar Partiyasının prezident seçkiləri üzrə namizədlərindən biri verdiyi son açıqlamasında İran rejiminin onu öldürmək üçün plan qurduğunu üzə çıxardı. O, bir radio proqramında 2020-ci ildə FBI əməkdaşlarının evinə gələrək onun həyatının ciddi təhlükə altında olduğunu bildirdiyini və İran rejiminin onun qırmızı siyahıya aldığını açıqladı. Heylinin sözlərinə görə bu qırmızı siyahı onun öldürülməsinə nəzərdə tutan bir hədəfləmə planı idi. Və rejimin xarici siyasət xadimləri, vətəng keçiləri belə hədəf alması onun beynəlxalq terror fəaliyyətlərini genişləndirməkdə nə qədər qərarlı olduğunu bir daha sübut edir. İran rejiminin öz tənqidçilərini və müxarıflarını həm daxildə, həm xarışa terrorizmlə hədəfə alması adi bir siyasətə çevrilib. Bu cinayətkar fəaliyyətlər beynəlxalq hüququn açıq şəkildə pozulması ilə yanaşı, rejimin öz siyasətlərinə qarşı çıxan hər kəsdən nə qədər qorxduğu bunu və narahat olduğunu da göstərir. Və sonda görünür, Sepahın qüç-qüvvələrinin terrorçu komandanı İsmail Qani üçün bu dəfə nüfuz məsələsi bir az fərqli nəticələnib. Sky News Ərəbın yaydığı məlumata görə Qani dindirilmə zamanı ürək tutması keçirib və təcili xəstəxanaya çatdırılıb. Səbəb nədir? Ofis rəisinin İsrail üçün casusluq etməsi şübhəsi. Elə bil ki, Qani üçün gizli planlar qurmaqla ürək tutması eyni mənaıya gəlir. Görəsən illərlə casus soyunları oynayan Qani öz ofisində İsrail casusu olduğunu öyrəndi nəndə necə bir ürək təzyiqi yaşayıb. Bəlkə də ürəyi belə bir şeyi gözləmədiyi üçün ona mən belə işləmərəm deyib dayanıb. Deyirlər ki, Sepah rəhbərliyi hazırda hər kəsi sorğu-sual edir ki, İsraillilər Sepahın içinə qədər nüfuz ediblər. Elə bil ki, Sepahın qərargahına birbaşa Mossad filialı açıb. İndi təsəvvür edin, Sepah komandanları hər dəfə sorğu-sual zamanı ürəklərinin dayanacağından qorxurlar. Görünür, Sepah rəhbərliyi üçün kardioloq işə götürməyə artıq zəruri olub. Axı İsraildən gələn casuslar ürəy dayanması ustası kimi çıxıblar. Müzik Belə dəyərli izləyicilər, bu günü sizlərə çatdıra biləcəyilərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə Günaz TV-də qalın. Hələlik. Müzik